Sözü de arif olub hər sözü gendən qanana, dosta sadiq olana, millətə candan yanana. Demə mərdi mazara, nadana, haqqı danana, ya da fironluq edib özünü Allah sanana. Qarabağ üçün çox igidlər torpağı suladı qanınla, şəhidlik zirvəsinə qalxdı adınla və sanınla. Bu canım vətəni çox sevdi canından, sevdikcə gözəl vətəni əl çəkdi canından. Şeir adlı səltənətin həm pələngi, həm şiriyəm, söz xiridarı yazar, həm də sənətkar biriyəm. Hələ ki ölməmişəm, həm sağam, həm də diriyəm, İlqaram, həkim məllim, həm də şair biriyəm. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət aşiqi, həm də qəzəl şairi.